əla paytaxtımız Bakıda sabiq və hazırki liderlərin Nazirlərin və Nobel mükafatçılarının iştiraki ilə keçrilən 11-ci Qlobal Bakı forumunda müasir dünyamızın üzləşdiyi aktual problemlərin həll yolları müzakirə edilir. Parçalanmış dünyanın bərpası mövzusu adı altında həyata keçirilən bu ilki forumda geosiyasət, davamlı inkişaf, texnologiya və mədəni diplomatiyanı əhatə edən çoxsaylı məsələlər ətrafında fikir mübadiləsi aparılacaq. Forumun ilk günündə nələr yaşandı? Panellərdə hansı məsələlər müzakirə edildi? Baxaq. Azərbaycan Cənubi Qafqaz regionuna sabitlik gətirdi və heç bir parçalanmanın olmaması mühitində daha çox əməkdaşlığı təşviq edir. 11-ci Qlobal Bakı Forumu çərçivəsində keçirilən panel iclasında müzakirələr zamanı bildirildi ki, Ölkəmiz Cənubi Qafqazdakı təcrübənin dünyanın digər bölgələrinə yayılmasına çalışır. Beynəlxalq təşkilatların Azərbaycanın da üzvü olduğu Avropa təşkilatlarının böhran yaşadığını görürük. Avropa Şurası, Avropa Şurası Parlament Assambleyasında təəssüf ki, ayrışıcılıq halları daha da artır. Eyni zamanda o islamofob bir quruma çevrilir. Azərbaycan Avropa Parlamenti qarşısında heç bir öhdəlik daşımır. Azərbaycana qarşı mənfi hallarla naralılaşırıq. Bütün bunlarla yanaşı parçalanmış dünyanın bərpası mövzusunda panel iclasında həmçinin bu parçalanmanın səbəbləri dünyanı bərpa etməyin yolları ətrafında fikir mübadiləsi aparıldı. Ötən il qlobal Bakı forumunda planetin qarşısındakı çağırışlar müzakir edilirdi. Ancaq bu gün artıq parçalanmış dünyanın bərpası müzakirə olunur. Bu isə vəziyyətin daha da pisləşdiyinin əlamətidir. İnsanlar ümidlərini itirir. Bu toqquşmalarda qazanan tərəflər olmayacaq. Qruplaşaraq konfrontasiyaya girmək, ölkələrin qruplarda birləşməsi, bütün bunlar parçalanmış dünyaya gətirib çıxarır. Dünya cəngəllik qanunlarından imtina etməlidir. Biz heyvan deyilik, insanıq. Parçalanan dünyanın yenidən birləşdirilməsi mühüm əhəmiyyət kəsb edir. Biz bilməliyik ki, bu parçalanmanın səbəbləri nələrdir qarşımızdakı problemlərin həllinə siyasi yollarla xidmət etməliyik. Bütün dünyanın bərpası üçün düzgün nizamlanma barədə düşünməliyik. BMT çox mühüm təşisatdır. Hazırda onu əvəz edəcəyi başqa bir qurum yoxdur. Onun təşkilatları əzəmətli şəkildə çalışırlar. Bizim BMT-dən gözlədiyimiz siyasi məsələlərin həlli yolunun tapılmasıdır. Amma BMT təhlükəsizlik şurası formatına görə BMT münaqişələrin sülh yolu ilə həllinə töhfə verə bilmir. Vəziyyət kəskin şəkildə dəyişməkdədir. Bugünkü dünya daha çox mürəkkəbliklərlə üzləşir. Xarici işlər naziri Ceyhun Bayramov Müharibə və sül, real politikan qeri dönüşü mövzusunda keçirilən panel iclasında çıxışı zamanı belə dedi. Biz inanıram ki, ehtiyacımız olan, diqqət yetirilməli olduğumuz ilk şey qonşularla münasibətlərə, əməkdaşlığa başlamaqdır. Regional müstəvidə yanaşsaq, problemin həlli üçün yaxşı təcrübənin ortaya çıxmasına səbəb olar. Sonra bu təcrübə qlobal səviyyədə tətbiq oluna bilər. Daha sonra Biz qlobal təhlükəsizliyə töhfə verə bilərik. Tarazlaşdırılmış real politikadan danışan Latviyanın sabiq prezidenti Valdis Tatlers Azərbaycanı buna nümunə göstərərək bildirdi ki, İran, Rusiya və Ermənistanla qonşu olan Azərbaycan balanslaşdırılmış real politikanı uğurla həyata keçirir. Qlobal forumun bu gün üçün sonuncu 3-cü panel iclasında çıxış edən BMT baş katibinin siyasi məsələlər üzrə müavini Guy Ryder parçalanmış dünyanın bərpası üçün beş təklif irəli sürdü. Əvvəlcə də anlıq əliyyə təmin edilməlidir. Dünyada sülh və əmnəmanlıq bərqərar edilməlidir. Həmçinin kibertəhlükəsizlik məsələsi düşünülməlidir. Texnologiya innovasiya təşviq edilməli, bəşəriyətə bərabər şəkildə paylanılmalıdır. Bu bərabərlik insanların hüquq və azadlıqları ilə ayaqlaşmalıdır. Gənclərlə bağlı mexanizm işlənilməlidir. Onların eşidilməsi üçün şərait yaradılmalıdır. Qeyd edədəki bu ilki forumun məqsədi parçalanmış dünyanın bərpasına naminə kollektiv səyə töhfə verməkdir. Qeyd edədəki paytaxt Bakının ev sahibliyi etdiyi 11-ci Qlobal Bakı Forumu daha 2 gün davam edəcək. Pərvin Muradzadə, Əziz Əzizov, Mirrəsul Cəfərov, ATV Xəbər